Necəsiniz? Çox sağ olun, var olun. Allah'a şükür, dəyər. 80 yaşa yaxınlaşırsınız və 70-dən çox kitabınız var. Bəli. Bu nə deyir sizə, bu rəqəmlər? Bu rəqəmlər deyir ki, gec də olsa arzuma çatırım. Yəni ki, o zamanlığım mənim gəncliyim qocalığımda başlandı. Çünki gəncliyidə həddindən çox maniyələr, paxıllar, çətinliklər. Amma indi qocalığımda indi hər halda ev var, yurd var, ailə var, çörək var. Və azad mətbuat da var, sağ olsunlar bunu veriblər. Azad mətbuat var. Və çox olunur, bundan başqa. Mən hələ cavanlıqda gördüm ki, həyatda iki şey vardır. Bir sevgi var, təmiz sevgi. O sevgi, yəni elə ən yaxşı bu oldu ki, yəni çatmadı. Yəni uğursuz bir növ dırnaq arası. Amma əslində uğurlu, mən üçün uğurlu, çünki mən sevirdim də xoşbaxt idim. Sizin gəncliyinizdə çoxlu uğursuz sevgilər oldu. Hə, yəni dırnaq arası uğurlu. Çünki mənim uğursuz da onda deyərlər ki, məsələn, sevdiyin qız səni rədd eləyə qovası. Bunlar hamısı ilə biz razılaşdıq, mehriban edəm. Amma baş tutmurdu. Çünki o polkovnikin qızı, birinci katibin qızı, mən isə adı bir məmurun oğlu idim. Heç evim yoxdur Bakıda. Bunu elə tutmurdu, evlənmək lazımdır. Nişanlı. Ona imkanım olmadı deyə onlar tutmadı. Yox, özüm uzaqlaşdım. Özüm, onlar yox. Ona görə, amma sonra mən gördüm ki, bu yaşayış mənasını itirirdi mən üçün. Bunları demişəm, amma əsas məsələdir adamın həyatında. Ona görə fəlsəfəni tapdım. Gördüm ki, burada dincəlmək olar, burada istirahat eləmək olar, burada qorunmaq olar. Burada öcə sənə heç kimin gücü çatmır. Çünki bura heç kim çıxa bilmir. Kafkanın qəsri kimi çıxmışam, oturmuşam, tək orada qalada, heç kimə altda. Baxıram, meymunlara tamaşa eləyirəm, baxıram və bundan da yaşayırıq. Mən deməli, ruhların söhbətini oxuyanda məktəbli olmuşam, məktəbli vaxt oxumuşam. İndi o ruhlar niyə söhbət eləmir, maraqlı olur? Yox, var. İndi bəziləri yəndə çıxıb olan qalan. Çünki orada paşlı dünyada kim var? Deməli, umumi sayı bir cilddə çıxacaq külliyyatın. Ucə 60-a qalxıb. 60-a qədər var. Yəni, dünyanın bütün nəyinlərinin və o mənə xoşladığım adamların hamısının o cür söhbəti. O da ki, görürsən, mahiyyəti odur ki, həm bunun dünya görüşünü öyrənirsən, İskəndər və Aristotel. Həm bilirsən, İskəndər necə adam olub, bunun böyüklüyü nədədir, həm də Aristotelin bunun dünya görüşü nədir. Hər ikisini öyrənirsən, kiçik bir, balaca bir, iki səhifəli, üç səhifəli yazılır. Və onlar çoxdur, hamı ayrıca bir cilddə çıxacaq. Siz özünüz Azərbaycan ədəbiyyatının hansı bir nəsildə görürsünüz? Yox, mən Azərbaycan Sovet ədəbiyyatına aid deyirəm. Təsəvvür elə ki, mən təzə gələndə 17-18 yaşımda burada gəldim, universitetə daxil oldum və onda çap olmaq istəyirdim, cavan, həmən o qızlar da vardı, göstərmək zar özümü. Üç dənə şeir yazdım. Aprel, Lenin 26-lar. Üçü də o vaxt kommunist qəzisində, daha heç kim, cəmaat ölürdü də orada çap olunsun, amma məncə çap olundu, çıxdı. Sonra ayıldım ki, gördüm ki, bu sistem nədir, təsəvvür elə ya. 60-cı ildən, 61-ci ildən mənim bir dən nə qədər kitabım çıxırdı, hər 2-3 ildən bir, o vaxt azazdı. Amma indi bir kitabımda bir dənə, necə, deməli 30 il sosializm oldu, Sovet hökuməti. Bir dənə nə Lenin, nə Stalin, nə partiya, nə kənd, nə kolxoz, nə savxoz, bir dənə belə söz olmadı. Hətta biri məni tənqid eləmişdi ki, o Əlçə müəllimin hekayələri çıxıb Əlçə Nicatın, amma adam bilmir ki, hansı zavaldadır. Dedim elə, mən bilərəkdən öyle eləmişəm, mən onunla fəxr eləm. Yəni ki, belə oldu. O dövrün 60-cılar nəsləri ilə bu dövrə, həmin nəsləri ədəbiyyatla, indiki nəsləri ədəbiyyat arasında uçurum var, yoxsa? O, uçurum yox, heç o ədəbiyyat, əvvələn, ədəbiyyat deyir, o nə yazdılar, 26-lar. Rəhmətli Xəlil Rıza'ya bir də dedim ki, sən 26-lara necə yazdın o şeiri? Ki, ay, belə, nə bilim, bilsəydi filan, nə bilim, nə Qazaq fəhlələri, nə Ural dağlarını atardılar. Qoymazdılar 26-ları, nə bilə, ingilislər aparsın, gül. Belə şeyləri necə yardı? Dedi ki, Xəlil Rıza Ulutürk, dedi ki, onlar mənim ölən şeylərimdir, vəziyyətdən çıxdı da.
Yəni ki, o dövrün ədəbiyyatı, ədəbiyyat deyir axı, deyir də, ədəbiyyat düzdür, təkcik, məsələn, Ordubadının Qılınc və Qələm maraqlı romandır. Mən təkcik əsərlər, tarixi əsər, Cəfər Cabarlının əsərləri maraqlıdır, həqiqətləri verib, biraz üstü örtülü zadla müəyyən əks elətdirib, amma qalan axı o ədəbiyyat, ədəbiyyat deyir. Ona görə 60-cı illərdə şeirlərdə ola bilər Say İsmailzadəni, məsələn, tutalım, Ələkbər Salaya, başqalarının yaxşı şeirləri vardı, ola bilərdi. Bu böyük həll eləmir də, bir şeirlə, bir güllə yaz olmaz axı. Ona görə indi 90-cı ildən sonra, maşallah, elə cavan uşaqlar yaradı və əsr ədəbiyyat yaradırlar. Siz qanıydı indik ədəbiyyat? Bəli, birinci addım kimi, ilk zat kimi. Məsələn, Dilqəm Əhmədi, düzün deyim də, Dilqəm oxuduğum hələli. O birisiləri də belə ora-bura baxmışam, o iki kitabını oxumuşam, çox xoşuma gəlib. Ona görə deyir ki, o indi mənim şagirdlərim, tələbələrim içindədir mənə buna. Yox, valla. Oxumuşam, görmüşəm ki, doğrudan da ürəyim. Mən ürəyimcə olmayan şeyi yalan heç oxumam. Onu necə rəy yazaram, resensə yazaram, bəyənmədiyim şeyi. Baxmayaraq, elə adam var ki, zəhləm gedir onunla. Görmüşəm, bir kitabı çıxıb oxumuşam. Görürəm, dövrümüz var da, mühitimiz var, gülmüşəm filan. Onun haqqında da yazmışam. Amma özündən zəhləm gelir, çünki aşağı zəl adamdır, tip adamdır. Bəs oxucu səviyyəsi necə siqani edir? Məsələn üçün, sizdən qabaq burada çox keçirdik də kitab təqdimatları. Mən nəyin fərqinə vardım? Həmin təqdimatlarda çox oxucu gəlirdi, amma təqdimat başlamışdı, yıxsam bir 20 nəfər adam vardı. Aşaçdım. Bu nə deyil? Yox, oxucu səviyyəsi o qədər yüksəlməyib çox. Bəlkə də haradasa Sovet dövrü daha yüksəkdi səviyyə. Çünki o şeylər ki, o Sovet dövründə çıxmırdı. Məsələn, Nietzsche, tutalım da filosoflar. Kafka, Nietzsche, Schopenhauer, başqa dünyanın böyük filosofları. İndi Marcus, Engels deyib bunlar. Bunlar həqiqəti yazırlar. Bunlar üçün onda cəmaat özünü öldürərdi. Bunlar nə qədər desin, pul da verirdilər. Amma indi o kitablar çıxır, qalır, aylarla qalır, Nietzsche qalıb, heç kim almır. O göstərir ki, hələ zatda dəyişiklik, təbəddülat çox azdır, inkişaf çox azdır, yoxdur, bəlkə də geriləmə var. Siz elə gəlmir ki, kitabların qədər çox olması əslində istifadçılıq qədər? Yox, bu təbii şeydir, azad olub, mətbuat azaddır, hamı da bizdə azad var. Nikolay Tixonov demişdi, Azərbaycan xalqı şair xalqdır, elə bir güya yaxşı şeydir bu. Və indi hərə ağzına gələn yazır, onu bıraxır. Hətta Kant kimi adam, dahi alman filosofu, 17-ci əsrdə yazırdı ki, deyir, o qədər kitab çıxır, o qədər zizibil çıxır ki, onun içində yaxşıları da heç tapıb ayırmaq olmur, onu oxuyacaq. Yəni, bu təbii şeydir, gedir. İndi get-gedə, yəqin ki, ələnəcək, durulacaq, yavaş-yavaş o ədəbiyyat xəstələri, cızma qarasılar ölüb gələcək, yavaş-yavaş əsl sənətkarlar qalacaq da, yəqin ki, belə olacaq. 80 yaşa yaxınlaşırsınız, o yaşdan zirvə deyək də, o zirvədən geriyə baxanda nələr və kimlər var geridə? O şəxsən deyim ki, şəxsi sorsun. Mənə, məsələn, cavanlıq dostlarım hamısı getdi, hamısı pis çıxdı, hamısı paxıl, xəbizlə çıxdı. Amma sonralar indiki, indi tələbələri demirəm, indiki bəyəcən, Əbləsən bəy, Məmmədxan, mən deməli dostlarımı 60 yaşından sonra tapdım, həqiqi dostlarımı. Yəni, onlarla az da olsa görüşür. İndi də görüşsə, iki dəfə həftədə qəzistə gedirəm, qalan bütün günə evdəyəm. Necə ömrüm boyu oturmuşam tək, ayrıca otaqda oluram. Kitablarla, əsas musiqilərlə, mənim bütün həyatım musiqi ilə bağlı olub. İndi bəyək heç danışa bilmədim. Mən musiqidən nələr danışa bilərəm, nə seyirlər, nə möcüzələr. Musiqi aləmində, dünya klassik aləmində, onlarla yaşayırım. Təsəvvür elə ki, mən bir 10 il qabaq film zad yox idi də, Sovetdən də bu kaset çıxdı. Nə qədər kaset alsam yaxşıdır, 1000 dənə. 1000 dənə kaset bütün evdə doluydu. Yəni o qədər mən o yaxşı filmlərin həvəskarı idim. Sonra payladım, bağışladım, indi bir 100 dənə belə qalıb, bir 100 dənə də disklə filmlər qalıb. İndi də hələ yazdırıram mən üçün. Tapırlar, yəni filmin əsas musiqi. O qədər musiqi yazdırmışdım, Sovet dövründə o belə lent yazılar olur deyə belə iri. Buradan oracan düzüldü olan dünya musiqi. İndi disklərdə var hamısı, amma çox qulaq asmışam da deyə. Beethovenin məsələn
bilmirəm məndən başqa Azərbaycanda qulaq asan olub olmayıb. Sonataları var fortepiano üçün. 32 sonatası var. Nə qədər onlara qulaq asın üçün? Və hər biri haqqında balaca bir oçerk yazmışam. Amma hamısını yazamadım, 16-sını yazdım. Çünki onları bir-birinə ayırmaq çox çətindir. Çox çətindir, çünki barmaqdır, yazı, virtuozdur, hamı bir-birinə oxşuyur. Amma 2-3-ü seçilir. Belə musiqi həyatının böyük hissəsini və bunlarla təsəlli tapıb yaşayırlar. Ən əsas budur ki, bu külliyyatım da 49 cilli. Külliyyatım çıxır, əsərlərim çıxır, ona baxıram, təsəlli tapıram. Gənc yazarlara məsləhətiniz, bir sözünüz? O Lenin, Lenin. O Lenin'i bilirsiniz də, beynini açıblar, görürlər ki, çürüyüb. Beyninin yarısı çürüyüb, o biri yarısı da belə. Amma buna baxmıyorlar, çox hiləgər və ağıllı adamdır. O ki, deyib bu sözü oxumaq, oxumaq və yenə oxumaq, orada böyük həqiqət var. Amma bir var ki, da bizim qızlarımız Çingiz Abdullayevi yoxdur. Onu gələk bacarasan, onu bilməm, nə ilə saxtarı biləsən, nə gəldi oxumayasan. Çünki o vaxt gedir, ömür gedir, enerji gedir, oxumaq böyük enerji istəyir. Ona görə biləsən, nə oxuyur, əgər onu bildin, onu tapdın ki, nə oxuyursan, nə tapırsan. İnsana onun böyük xoşbarlığı yoxdur. Bunu arzulayıram. Bir azım həmişə qalır ki, haradasa bir dağ çayının sahilində, sularında forellər üzən balaca çayın qırağında bir otağım olsun. Heç olmasa, imkan olsa həmişə gedərdim. Məsələn, prezident təqaüdü olsaydım, daim köçərdim ora. Amma o ki, yoxdur, orada heç olmasa yayda 3 ay gedim orada oturum, heç ətrafında adam olmasın. Otlar, güllər, ağaclar, kollar. Bulutlar, küləklər, bunlarla olun və balıq tutun, qırmaq atın, balıq tutun. Mümkünsə, bacarsam özüm də pişirim, yiyim oradan. Bir dənə bu qalıb, arzularım.